Salam, Azərbaycan dilində xəbərlər proqramı Muhammed 20.00 olan buraxılış efirdədir. Studiyada Emil Əliyevdir. Vətəndaşların şikayətinə görə enerji və su təchizatının tənzimlənməsi üzrə Gürcüstan Milli Komissiyası Termiko və Telas şirkətində yoxlama aparacaq. Bu barədə bəhsi keçən komissiyanın iclasında qərar artıq verilib. Xüsusi komissiya müvafiq sənədlərin hazırlanmasına bugündən başlayacaq. Növbəti həftədən isə artıq komissiya şirkətlərdə yoxlama başlayacaq. Enerji və su təchizatının tənzimlənməsi üzrə Gürcüstan Milli Komissiyasının sədri David Narmaniyanın sözlərinə görə yoxlamalar bir ay müddəti başa çatacak. Tbilisi Nəqliyyat Şirkətinin 4 əməkdaşı barəsində bugün rəsmi olaraq ittiham irəli sürülüb. İstintaq müttəşəkkil qruplaşma tərəfindən külli miqdarda rüşvət alınması və fırıldaqçılıq faktı ilə əlaqədar aparılır. Rəsmi məlumata əsasən, 2-ci avtobazan əməkdaşları müxtəlif şəxslərdən aldıqları rüşvət qarşılığında onları himayə edirlərmiş. Paralel olaraq dindirmələr davam edilir. Rüşvətxorluq faktı üzrə saxlanılan şəxslərin məsələsində Kaxa Qalaca münasibət bildirib. Onun sözlərinə görə qanunsuz hərəkətlər heç kimə bağışlanmayacaq və Tbilisi meriyası müvafiq qurumlara aktiv şəkildə əməkdaşlıq edir. Ümumdünya Səhiyyə Təşkilatının rekomendasiyasına əsasən Gürcüstanda iyula dək ümumi əhalinin 70% peyvəndlənməlidir. İmmunlaşdırma Şurası tərəfindən hazırlanmış 2022-ci ilin planı belədir. Yeni ştama qarşı effektiv viriyi ilə seçilən peyvəndlərin satın alınması məsələsi də bugün müzakirə olunub. Paralel olaraq ölkədə gündəlik olaraq yoluxanların sayı artır. 23.664 nəfərin virusa yoluxması təsdiqlənib və 42 nəfər vəfat edib. Pediatrik şöbələrə koronaviruslu pasientlərin müraciətləri artıb. Çiçikfili adına uşaq klinikasının həkimləri fevral ayının ikinci yarısından pasientlərin sayının azalacağını proqnozlaşdırırlar. Xəstəxananın yeni protokoluna əsasən pasientlərin evə buraxılması qəbulu prosesi aktiv şəkildə davam etdirilir. Hospitaldakı uşaqlardan birinin vəziyyəti ağır olaraq qalır. O, xroniki xəstəliklərdən əziyyət çəkir və süni tənəfüs aparatına qoşulu vəziyyətdədir. Mütəxəssislər valideynləri peyvand olmağa çağırırlar. 180 milyon Amerika Birləşmiş Ştatları dolları həcmində investisiya Gürcüstanın su təchizatı sektoruna və idarəçiliyin keyfiyyət baxımından inkişafına əhəmiyyəti tövbə verəcək. Bu barədə Gürcüstanın baş naziri Rakli Qaribaşvili, Aqualiyanın icraçı direktoru Felix Para Media Villa və Georgian Capital'ın baş direktoru Irakli Gilauri ilə onlayn görüşdə bildirib. Aqualiya 180 milyon Amerika Birləşmiş Ştatları dolları sərmayə qoyaraq, qarşılığında Georgian Water and Power şirkətinin 80% hissəsini satın alıb. Geridə qalan 20% hissəsi sahibi isə yenə də Georgian Capital'dır. Onlayn görüşdə İspanya və Gürcüstan arasında sıx əlaqələr vurğulanıb. İrakli Qaribaşvilinin sözlərinə görə Gürcüstanın etibarlı və sabit biznes tərəfdaşıdır. Ətraf mühitin mühafizəsi və kənd təsarifatı naziri Levan Davitaşvili İspanya Aqualiya şirkətinin icraçı direktoru Felix Para Media Villa ilə görüşüb. Kənd təsarifatı nazirinin məlumatına görə Aqualiya Gürcüstanda su təsarifatının yaxşılaşdırılmasına 10 milyonlarla dollar sərmayə yatıracaq. Nazirin görüşdə də qeyd etdiyi kimi belə investisiyalar həyata keçirilməsi ölkə iqtisadiyyatı üçün çox vacib və alqışlanasıdır. Görüşdə İspanya şirkətinin baş direktoru Felix Para Media Villa qeyd edib ki, İspanya şirkətinin su təchizatı, tənzimləməsi və ümumiyyətlə suyun idarə olunması sahəsində uzun illərlə dayanan təcrübəsi var ki, bu da Gürcüstanda su təsərrüfatının inkişafı üçün maraqlı olacaq. İspanya Aqualiya şirkəti dünyanın ilk onluğundadır və Fransa, İspanya, İtaliya və Portuqaliyada daxil olmaqla 17-dən çox ölkədə fəaliyyət göstərir. Asosiasiya razılaşmasının əhəmiyyəti Gürcüstanın Avro-Atlantik yolu və ölkə qarşısındakı çağırışlar Sven Mikser çıxış zamanı bu mövzular barədə danışıb. Avropalı Parlamentari Xarici və Avro-İnteqrasiya Komitələrinin birləşdirilmiş iclasında deputatların suallarını da cavablandırıb və Avropanın Rus aqressiyasına qarşı vahid olduğunu bildirib. Onun sözlərinə görə hər bir ölkənin müstəqil şəkildə qərar qəbul etmə hüququ var. Amerika Birləşmiş Ştatları və Fransa prezidentləri Joe Biden və Emmanuel Macron Rusiyanın Ukrayna sərhədləri boyunca hərbi səfərbərliyi məsələsini
müzakirə ediblər. Ağ evin məlumatına görə Joe Biden və Emmanuel Macron arasında telefon danışığı olub. Biden və Macron Ukraynanın suverenliyi və ərazi bütövlüyünü dəstəklədiklərini bir daha təsdiqləyərək Moskvanın Ukraynaya müdaxilə edəcəyi təqdirdə həm diplomatiya, həm də Rusiyanın üzərinə sürətli və ağır iqtisadi xərclərin yüksəllənməsi baxımından koordinasiyalı hərəkətləri müzakirə ediblər. Türkiye Prezidenti Recep Tayyip Erdoğan Ukrayna'ya səfər edib. Türkiye'li həmkarını Ukrayna lideri Vladimir Zelenski kabul edib. Erdoğan hayat yoldaşı ile birlikte Kiev'dedir. Nümayəndə heyətinə Türkiye hükümetinin üzvləri de daxildir. Türkiye Prezidenti yüksək səviyyəli strateji şuranın izlasında iştirak edəcək. Məlumatlara görə Erdoğan'ın Ukrayna'ya səfəri zamanı iki ölkə arasında biri azad ticarətlə bağlı 12 müqavilə imzalanacak. Səfəri şərh edən Türkiye Prezidenti Ukraynadakı görüşlərin hər iki ölkə və bütövlük region üçün faydalı nəticələr verəcəyinə ümidvar olduğunu bildirib. Ukrayna sərhədləri yaxınlığında vəziyyətin eskalasiyasını aradan qaldırmalıyıq, lakin Putinə güc də göstərməliyik, çünki o məhz bu dildən başa düşür. Bu barədə Avropalı parlamentari Viola von Kramon Gürcistanın 1-ci kanalında ekskluziv müsahibəsində bildirib. Kramon Ukraynaya səfər edən və Kiyevə həmrəylik ifadə edən 9 deputatdan biridir. Avropa parlamentinin üzvlərindən ibarət nümayəndə heyəti Ukraynanın şərqində olub. Onlar Mariupolda vəziyyətin sakit olduğunu deyirlər, lakin vətəndaşlar ən pis ssenariyə hazırlaşırlar. Gürcistanın 1-ci kanalının Ukrayna sərhədləri yaxınlığındakı hazırki vəziyyətin və Rusiyanın 2008-ci ildə Gürcistana müdaxiləsindən əvvəlki vəziyyət ilə nə dərəcədə oxşar olduğunu sualına Avropalı deputat cavabında bəzi oxşarlıqlar olduğunu gördüyünü, lakin Qərbin indi daha fəal olduğunu bildirib. 2 ildən sonra ilk dəfə Yerevandan İstanbula birbaşa aviareys həyata keçirilib. Göyərtədə 64 sərnişin olub. Bu barədə Reuters məlumatı yayır. Agentlikdən verilən məlumata görə gərgin əlaqələrə malik iki qonşu ölkə uçuşun həyata keçirilməsi ilə bağlı ötən həftə Moskvada keçirilən görüşdə razılaşıblar. Xatırladaq ki, tərəflər bu görüşü müsbət və konstruktiv görüş olaraq qiymətləndirmişdirlər. Reuters yazır ki, bu gələcəkdə Türkiyə və Ermənistan arasında 1993-cü il də bağlanılmış quru sərhədin açılmasının ilkin şərtlərindən ola bilər. Bu sizə bugünlük çatdıracağım son xəbər idi. Sağ olun, salamat qalın.